En sayılı hərbi hissədə Avro 2024 həyəcanı davam edir. Əskərlərin qardaş Türkiyənin oyunu izləyə bilməsi üçün monitor quraşdırılıb. Bizimlə canlı bağlantıda əməkdaşımız Tahirə Tağıyevadır. Hər vaxtınız xeyir olsun Tahirə, buyurun. Axşamınız xeyir olsun. Bəli, biz sizi en sayılı hərbi hissədən salamlayırıq. Və bayaqki sujetdə də qeyd etdiyiniz kimi, ordum varsa yurdum var, biz de her zaman ordumuzun yanındayıq ve bugün Azerbaycan ordusunun 106 yaşı tamam olur, milli ordunun. Biz əskərlərimizle birlikteyik. Avropa Çempionatının grup mərhələlərinin sonuncu oyunları bugün təqdim olunacak ve biz bu heyecanı yaşatmak için büyük monitorlar quraşdırmışıq. İctimai televiziya olarak əskərlərimiz canlı olarak həmin monitorlardan oyunları izleyecek. Qardaş Türkiyə yığmasının Çexiya yığması ilə oyununu izləyəcəklər və onlar çox həyəcanlıdırlar. Artıq saylı dəqiqələr qalır oyunun başlamasına. Qeyd edim ki, açıq havada monitorlar quraşdırılmışdı. Ancaq hava şəraiti buna imkan vermədi. Yağış, külək və biz israrla həmin monitorlara, həmin ağır texnikaların hər birini sökərək qapalı məkana daşıdıq ki, bu həyəcanı onlara yaşada bilək. Onu da qeyd edim ki, ictimai televiziya hər zaman ordumuzun yanındadır. Ən ucqar nöqtəsindən belə daim onlara yaradılan şəraiti, dövlətin qayğısını, ordunun necə xidmət aparmasını dəfələrlə işıqlandırmışıq. Bu dəfə isə biz bir neçə gün öncə Hadrutda olduq və oradakı komando birliklərində yaradılan şəraiti çəkmişik.